Azərbaycan Dövlət Aqrar Universiteti ilə Oklahoma Dövlət Universiteti arasında magistratura səviyyəsində ikili diplom proqramı üzrə əməkdaşlıq memorandumu imzalanıb. Tədbirdə çıxış edən Dövlət Aqrar Universitetinin rektoru professor İbrahim Cəfərov bildirib ki, rəhbərlik etdiyi ali təhsil müəssisəsi uzun müddətdir ki, Oklahoma Dövlət Universiteti ilə sıx əməkdaşlıq edir. İki universitet arasında 2019-cu ildə anlaşma memorandumu, 2020-ci ildə isə strateji tərəfdaşlıq haqqında saziş imzalanıb. Bugün imzalanan memorandum ali təhsil müəssisələrinin magistratura birinci il Dövlət Aqrar Universiteti, ikinci ili isə Oklahoma Dövlət Universitetində təhsil almaqla hər iki universitetin diplomunu əldə etmək imkanı qazandıracaq. Kənd Təsərrüfatı Naziri İnam Kərimov Azərbaycanla Amerika Birləşmiş Ştatlarının Oklahoma ştatı arasında 20 ildən artıq davam edən əməkdaşlıq ənənəsinin olduğunu xatırladıb. Nazir imzalanacaq memorandumun kənd təsərrüfatının ən vacib sahələrindən biri olan aqrar təhsil sahəsinin inkişafına müsbət təsir göstərəcəyini bildirib. Oklahoma ştatının qubernatoru John Kevin Steed imzalama mərasimində çıxış edərək Azərbaycan Dövlət Aqrar Universiteti ilə əməkdaşlığın genişlənməsindən məmnunluğunu ifadə edib. Səfərin məhsuldar olduğunu bildirən John Kevin Steed bu cür əməkdaşlıqların münasibətləri daha da dərinləşdirəcəyini vurğulayıb.